Aparırsan bizi dehara dünya. Hana bu dünyada sözündə duran, üzdə dostluq edən, arxadan vuran, bir əlində araq, birində quran, aparırsan bizi dehara dünya. Nə yaman soyuqdu üzü torpağın, fərqi yox qiymətdə qarayla ağın, çəkdin köçdümüzə şəhidlik dağın, aparırsan bizi dehara dünya. Ağlına gəlməyən başına gəldi, güldün elə bildin dünya düzəldi, dedin cəhənnəmdən cənnət gözəldi, aparırsan bizi dehara dünya. Yoxdur bu dünyaya inan, etibar, hər şeyin bir daxsı, haqqı, nırxı var. Gələn gedər, gedən gəlməz yeridə, aparırsan bizi dehara dünya. Yenə dünya məhvərindən laxladı, fələk xeyri atdı, şəri saxladı. Hər addımın fəlakətdir, saxtadır, aparırsan bizi dehara dünya. Neçə şahlar yıxıb, hey öyünmüsən, cahdan razı qalıb, cah deyinmüsən, əyninə hilədən don geyinmüsən, aparırsan bizi dehara dünya. Neçə sultanların, neçə xanların, alırsan ruhunun neçə canların, de nədir günahı bu insanların, aparırsan bizi dehara dünya. Şahidi olmuşsan çox xəyanətin, haqsızlıq olubdu fikrin, niyyətin, itirmişsən insanlığın qiymətin, aparırsan bizi dehara dünya. Heç bir fərq qoymursan yağ ilə şora, aldadıb min fəndlə salırsan tora, çəkib sürüyürsən məzara, cora, aparırsan bizi dehara dünya. Şair, gəl hər sirri atma amandır, indi başqa dövran, başqa zamandır. Sənə qalan arzu, ümit, kümandır, aparırsan bizi dehara dünya. Allah olub kainatı yaradan, insan gəlib bu dünyaya haradan, seçmək olmur indi ağı qaradan, aparırsan bizi dehara dünya. Tərxəklər hər şeyə gülür, güldürür, tülkülər, çaqqallar aslan öldürür, dəlilər dünyanı bölür, böldürür, aparırsan bizi dehara dünya. Şair, gəl söyləmə sözü aşkara, səni də dilindən çəkərlər dara, vurarlar qəlbinə sağalmaz yara, aparırsan bizi dehara dünya. Bu fani dünyada qəribəm demək, bir qərib görəndə hürər hər köpək, seçib ayırırsan hər kəsi tək-tək, aparırsan bizi dehara dünya. Şair, insanlıqdan dən vurma bəsti, xəyanət ruhumu qılınz tək kəsti, ömür yollarında qara yel əsti, aparırsan bizi dehara dünya. İlhar, elə bildin kam alacaqsan, dünyada əbədi şah olacaqsan, hamı köçənəcək, sən qalacaqsan, aparar səni də məzara dünya, aparar səni də məzara dünya. Dinlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm əziz dostlar. Kanalımızın değerli izleyicileri, aziz dostlar, beğendiğiniz şeyleri like etmeyi ve YouTube'da İlqar Orsuq kanalına abone olmayı da unutmayın.
Güzel günler, hoş arzular, hoş istirahatler dileğiyle. Sağ salama, hoşça kalın.